빵빵 살게 빵빵 저 과시장 참아야 참 아이 비디냐게 으슬샘 참 삼매 그래 아니면 fırlanırsan es korkmursan ki tezecüb seni tutar xəbər ha əvvəla fırlanırsan yox şöşü bizim ciddi münasibətimiz var bu bir bəli nədan çıxır bunu qoyduq qırağa ikincisi də ki ay şöşü mən sənə bayaqları dedim axı təzəgül uje o təzəgüldür yaşı keçəndən sonra uje hiss eləyirəm ki məni bax belə yığıb bura ona görə də bəli ona görə də o təzəgül məzəgül zə söhbətinin üstünə xətt çəkirik mən yeni həyata başlayıram. Həm də ki, şöşü, aya, təzəgül, bilirsən başıma nə oyunlar açıb mənim. Aya, o pol var, aya, bura cırt-cırt eləyən, baba, o cırt-cırt eləyən pollar kimi səslər çıxardır gecələr. Dedim də nə qocalıyıb, ay kişi, sən mənim aşkı tomu. Röyələ xanım, üzr istəyirəm, narahat elədim sizi. Bu, sizin qrup var, W3 qrupası. Mən ancaq orada sizə qulaq asıram. Ha, canımsın. Görün sizə nə deyirəm. Amma deyim sizi ki, efirdə biraz kök göstərirsiniz. Belə həyatda baxıram arıqdır. Yəni o deyirlər də efir adamı biraz kök göstərir. O ay görə deyəyim ki. Mən görəsən nəyinədim ki, 35-dən sonra Allah mənə belə cəza verir. Bəli, çox sağ olun. Röylə xanım, mən istəyirəm özümü sizlə yaxından tanış eləyəm. Estetik plasmas cərrahıyam. Plasmas olmaz, plastik olar. Yox, plastik bu qap pəncərəyə deyirlər axı. Məndə plastmas deyil. Bəli. Röyə xanım, sözüm insan nədir? İcazə versiniz, bax, elə stolun başında əyləşərdiniz. Mən sizin güngürvarı o burnunuzu əməliyyat eləyərdim. Pul yatı istəmirəm, ha, lələcəm, məməcəm, pul istəmirəm. Elə süzməyə çəkərsiniz, Instagramda paylaşarsınız, barter olar. Adı var, no? Aycan. A, sən neçənci əsrdə qalmışsan? W3 nədir? Nə ağzıma gələn danışsan? W3 çoxdan dağıldığına görə. Deməli, mən burnumu da kəstirmişəm. Buyur. Bir də məni çağırma söz deməyə boş. Qurban ol, bir yə gedəyəm. Gəl, qurban ol, sən gəl, sən mənim üçün barək. Qurban ol, gəl, bura. Vah, vah, vah. Hey, bu Vaqif Əsadovun zəhmətindən. Hey. Gəl, gəl, gəl. Sən bir söz deyim. Qolunu qaçdı. Qurban ol, mən səni hardan tanıyıram, mən onu dəqiq bilim. Ay, sən dəlisən? Hə, nə olur, ver, nə olur. Mənim müğənniyəm də harada mənə tanıyasan ki? Televizor da görmürsən, xələdə görmürsən. Hə, tanıdım. O Mir Yusifin yanında rap deyən o qızsan da tanıdım. Qulaq as, qurban olmuşam. O, eşitirsən, o qız var. Qız, yaxşı, eşidirəm də. Qulaq as, hə, o yanımda arvad oturma, xala. Hə. Onunla mən neçə aydır fırlandıram, hə. İndi fikirləşdim ki, onu almaq vaxtı, almaq nətər olur, belə olur da. Sən də yaxşı müğənnisən də, eşitmişəm sənin haqqında. Gələrsən mənim toyumda oxuyarsan. Amma mənim toyumda yarım saat oxumaq lazım deyil. Çünki elə toyun başdan ayağa 20-25 dəqiqə olacaq, yekunlaşdıracağam. Sonra işlərim var. Qulaq as da mən danışıram. Xəstə sənsən. Hə, xəstə. Mən 2 gün qabaq toy götürmürəm. 5 dəqiqə nədir? At, mənə dəxli yoxdur, qulaq asma. Sən gəlirsən, 5 dəqiqəlik toyumda oxuyursan, mahnıları deyirəm sənə qısa-qısa. Deməli, göyərçinlə girsən içəri, göyərçin mahnısı ilə. Əlində də göyərçin. Qulaq asma. Sonra dostumsan, sevgilin mahnısını oxuyursan. O dostumsan deyəndə mənə göz vur. Yaxşı gəlinin yanında qısqansın eləsin. Axırda da sənin o mahnın var, ölləmə onun üçün o. Sən necə də gözəlsən. Onu oxuyursan ağlayır. Sən dəlisən. Yeni... O mənim mahnım deyil. Sən ki, o Zamiqin mahnısıdır. Əl çək məndən, xayiş et. Hə, bir dəqiqə deyəm, sənin bir dəqiqə, sənin Zamiqdən nəyinə içirdin? Mən o mahnını sənlə sevmişəm, başa çıxın. Mən özdə belə şeylər eləməyim, mən toyum budur, mən bunu eləmək istəyirəm, başa çıxın. Nə, ay sən dəlisin, sənin başın işləmir. Hə, baş işləyək, bu gündə... Sənin başın konkret işləmir, bu gündə kondisioner işləmir, mənim başım nətər işləsin. Bunun nə qədər deyəm, hə? Nə oldu bana kızdan Ali Gundan da aşırsa? Sen ölçürü, beynim harap olar, el açılar, ama diyelim. Arama el açılar, ama bir dakika çıkardıram, tapanıza mı açılar? Geç işinle meşgul ol. Başa çıkmadım ben. Alaya yeri git, alaya geç işinle. Atam, Röya. Hayır, şerim, el sizdir. Bir dakika sen ola, sen hem de işin var. Atam nedir, siz deli sizdir. Sen kurban olarak, bana bak. Ben bir tane lahiyem var. Belə əjdaha lahiyədir. Sən bu barədə bir dənə söhbət edək. Bir dənə gəç bura. Gəl bura qurban sən. Mən sənə deyirəm, amma peşman olarsan. Ara, yeri getdi lan. Mən toyumda oxumasam peşman olarsan. Rədd ol ha burdan. Rədd olaram da o yana da keçərəm. Beynimi xarab eləmə ha sən mənim. O gecə fikir vermə. Otur sənə söhbətlərim var, işlərim var, lahiyələrim. Ağlımız var. Mən görərəm. Saçmalı ha. Gəl otur hala. Narahat eləməyin. Git. Bir dənə hamı sakit deyəsən, sakit deyən şoşi. Görürsən ki, qızla söhbətim var, işim var da. Röyü xan, mənim eşitmisən yoxsa yox mənim? Ya, sözlərim, qəzəllərim var da, yəni özümə məxsus, başa düşdün, mənim qələmim itidir. Yəni, söhbətim böçüklə o qələmlə soxub geyirəm, başa düşdün. Mən indi istəyirəm sənə bir dənə maraqlı lahiyə edeyim. Bir dənə sənə qəzəl deyəcəyəm. O qəzəl xoşuma gəlsə, hələ mahnı ilə düzüb qoşarıq bir dənə duet edərik onu. Deməli, qəzəl belədir. Qəzənin adı belədir. Gözü ilə görən oğlanam mən. Hə, yox, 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 qulaq, hə, yox, dünyanda, indi burada başqa söhbətlər var da. Qoy deyim də, qulaq as da. Deyil, qıza yüzü baxa, biri alar. Əmoğlu da 100 nəfərin baxdığı qıza aldı. Atam, insan sevən cananın neçün ömrəsini qırar? Atası mənə dedi, ay, qızıma böhtan atımsan, hə? Dedim, ara, axsaqqa,
gözü ilə görən oğlanam mən. Ağzına gələn nə qarşıda mən mahnı oynayacağım gözlə.